Ümumdünya cazibə qanunu haqqında. Ümumdünya cazibə qanunu məşhur ingilis fiziki Isaac Newtonu tərkib etdiyi qanuna görə arandakı məsafə, kütlələri və olan ki, maddənin nöqtə bir-birinin kütlələri hasilə düz arandakı məsafənin kvadratı ilə tərs mütənasib olan qüvvə ilə cəzb edir. Gravitatsiya sabiti. Kütlələri bir qram, aralarındakı məsafə 1 metr olan 2 birciz kürə arasındakı cazibə güvəsinə bərabər olan sabittir. G = m-in kubu qram vurursun saniyə kvadratı. Gravitatsiya sahəsinə əsas xassəsi budur. Gravitatsiya sahəsi mənbə kütlədir. Böyük kütləli cisimlərin gravitatsiya sahəsi kiçik kütləli cisimlərin gravitatsiya sahəsindən daha böyükdür. Bilir ki, bütün cisimlər niyə tərəfindən cazibə olunur, həm də günəş bütün planetləri, hətta yeri cəlb edir.